pulsuzluqdan, kasıbçılıqdan, nə bilmək, həyatdır da, kim necə yaşayır, hər hənin gücü yaşayışı var. Mən nə deyə bilərəm, deməyim bəs eləyər yəqin ki. İndi o qədər problem var ki, qızım, heç bilmir cəmaat nə işinə məşğul olsun, problemin çoxluğundandır. Maddi cəhətdən, hər şey problemdir indi, cavanlar indi əsəbi olub. Özlərini saxlaya bilmirlər, hər şey üçün əsəbləşirlər. İndi atmosferadandır, yeməkdəndir, nədəndirsə, hər şey təsir eləyir də cəmaata. Yəni, maddi konulardan dolayı olabilir bu. Benim aklıma o geliyor. Biraz burada iş konusunda sıkıntılar var, bildiğim kadarıyla. Büyük ihtimalle maddi konular kaynaklıdır. Yani eğer öyle bir şey varsa, ama dediğim gibi ben duymadım. Böyülən necə tərbiyə verir uşaqlarına, o cürlə tərbiyə alıblar. Mən elə fikirləşirəm. Başqa cürlə fikirləşmirəm. Yəqin ki, həyat tərzi nə əlaqədardır da. Problemlər çox, insanlar əsəbi, çox problemlər, maddi vəziyyət çətinləşib. Bir də ki, nə bilim, insanların psixologiyası da yəqin dəyişib də. O, baxırlar cürbəcür filmlərə, aqressiya yaradan. İndi elə bil ki, ölüm hadisələri hamısı hamıya asan gəlir, elə bil ki, nə bilim, yəqin bunlarla əlaqədar ola bilər. Dolana bilmir, ailəsindən sözü batmır, o ayda orada intiharlar baş verir. Vəssalam. Puldan, kasıbçılıqdan. 2-3 gün bundan qabaq rayonundan gəldim mən. 2 nəfər bir rayonda, bir deyək 20 gün içində 2 nəfər özünü öldürmüşdü. Biri deyəsən dərman içib öldürmüşdü özünü, biri də özünü asmışdı. Məktubda yazıb cibinə qoymuşdu biri. Fakt budur ki, onların maddi durumu borcu olmuşdu. İkisinin də borcunu verə bilmədiklərinə görə özlərini öldürmüşdülər. İkisi də cavan adam idi. Biri məndən yaşlı idi, biri uşaq idi. Qardaş 30 yaşında adam idi.